Ulularımız torpağı qoruya-qoruya vətən etdilər. Çörəyini yedikləri, suyunu içdikləri elin, obanın təəssübü ulularımızın, babalarımızın amalına çevrildi. O babaların davamçıları olan 90-cı illərin gəncləri bu şərəfli işi davam etdirdilər. Yağı düşmən torpaqlarımıza hücum edəndə vətəni canından artıq sevənlər onun müdafiəsinə qalxdılar. Belə oğullardan biriydi Fazil Umudoğlu Mehdiyev. Fazil Mehdiyev 1966-cı ilin avqust ayının 20-sində Laçın rayonunun Ələçi kəndində doğulmuşdur. O körpə olarkən ailəsi Ağdam rayonunun Abdal Gülablı kəndinə köçmüşdür. Fazil 1973-cü ildə məktəbə bu kənddə qədəm qoymuşdur. 1983-cü ildə orta təhsilini başa vurmuşdur. 1984-86-cı illərdə Fazil Mehdiyev hərbi xidmətdə olmuşdur. Hərbi xidmətini nümunəvi başa vurduqdan sonra ailəsinin yaşadığı Abdal Gülablı kəndinə qayıtmışdır. Fazil Mehdiyev Abdal Gülablıda yerləşən sanatoriyada sürücü işləyirdi. Bu vaxtlar erməni yaraqlıları Şuşaya, Laçına, Kərgicahana gedən avtobusları Gülləbarana tutur, əhalini öz yurt yuvalarından didərgin salmağa çalışırdılar. Fazil Mehdiyev bu hadisələr başlayan gündən əlinə silah götürdü. O 1990-cı ildə Ağdam rayon daxili işlər şöbəsində yaradılmış polis batalyonuna yazıldı. Tezliklə onun sorağı ən ağır, ən çətin döyüşlərdən eşidilməyə başladı. 1991-ci ildə Fazil Mehdiyev Ağdərənin Can Yataq, Mehmanə, Qazancı, Sırxavənd kəndlərində gedən qızğın döyüşlərdə iştirak etdi. Qaradağlı kəndində ayağından ağır yaralandı. Lakin bunu ailəsinə bildirmədi. Yarası hələ tam sağalmamış döyüş yoldaşlarının yanına qayıtdı. 1991-ci ilin sentyabr ayının 23-dən 24-nə keçən gecə ermənilər böyük qüvvə ilə Abdal Gülablı kəndinə hücuma keçmişdilər. Kəndin əskərlərimizin köməyinə böyük ehtiyacı vardı. Fazil bu xəbəri eşitcək, dostlu Salihlə maşına minib köməyə tələsdi. Ermənilər Ağdamdan gələn yola pusqu qurmuşdular. Fazil Ağbulaq kəndi yaxınlığında qəfil hücuma məruz qaldı. Fazil bu qeyri-bərabər döyüşdə onlarla erməni faşistini məhv etsə də özü qəhrəmancasına şəhid oldu. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Mehdiyev Fazil Umudoğluna ölümündən sonra Azərbaycanın Milli Qəhrəmanı adı verilmişdir. Milli qəhrəman Fazil Mehdiyev Ağdam rayonunun Qarağacı qəbristanlığında dəfn edilmişdir. Bakının Nəsimi rayonunda Fazil Mehdiyevin büstü qoyulmuşdur. Səbai rayonunda isə qəhrəmanın adına küçə var.